Dəyərli, gözəl izləyicilərimiz, sabah inşallah auksiondadır. Bu günləri gördük. Sizin üçün paylaşıram. Əgər kimsə istəsə maşını oynamaq bizlə əlaqə saxlasın. Krilo lazımdır maşına, fara, bufer. Bir də qapıda dəmirçi malyar işi görüləcək. Maşının arxasıdır. Gözəldir. Sağ tərəfidir, heç bir zədəsi yoxdur. Polnu fulldur maşın. Haçarsız daxil olma, kör nöqtə, 360 kamera. Rullan diz airbag atıb maşında. Stenikin elektron idarə olunması, Stenikin yaddaş paketi, xətt izləmə, hər şey var. Stenikin isidilməsi, soyudulması, CarPlay dəstəkləyən monitor, elektron pribor, zavod qaradamdır, panorama lükdür maşın. Çox gözəldir. Kim istəsə bizdən əlaqə saxlasın. Buradan da VIN kodunu da qeyd elədim.